Hörmətli Azmil Avto izləyiciləri, bugün sizlər üçün Lisan markasının satışlarına son qoyan Aito M9 modeli ilə sizi tanış etmək istəyirəm. Demək, qarşımızdakı avtomobil çox möhtəşəm bir SUV-dir. 1.5 turbo plug-in hibrid mühərriklə təchiz olunub. Bu avtomobil iki komplektasiyada təqdim olunur, Ultra və Max. Qarşımızdakı avtomobil Max modelidir. Demək, burada 22'lik diz təkərlə təchiz olunub. Nəzərinizə çatdırım ki, 22'lik diz təkər əlavə ödənişlədir Pirelli təkərləri ilə. Avtomobilin görünüşünə söz ola bilməz. Çox böyük 6 yerlik bir SUV-dir. Bagaj bölümü ilə tanış ola. Üçüncü sıranın oturacaqların tənzimləməsi və istidilmə sistemi də mövcuddur. Buradakı düymə ilə tənzimlənir, gördüyünüz kimi. Bagajı həqiqətən çox genişdir. Avtomobilin qapıları tam avtomatik bir toxunuşla açılır. Belə bir formada. Burada pərdəni də görə bilirik. İkinci sıra daha maraqlıdır. Burada kinoteatrı görə bilirik. Projektorla bir yerdə. Belə bir formada. Burada tam rahatlıqla uzanıb kinoteatra baxa-baxa yol getmək olar. Yəni ki, bu avtomobil rahatlığın pik nöqtəsidir. Çox möhtəşəm. Oturacaqların soyudulması, istidilməsi, masaj sistemi hamısı mövcuddur bu avtomobildə. Ön oturacaqda həmçinin oturacaqlarda masaj sistemi, istilməsi, soyudulması hamısı mövcuddur və burada da belə bir ayaq qoymaq üçün yer də mövcuddur. Belə bir formada. Burada avtomobilin duxularıdır, iyiləri, ətirləri. 3 ətir mövcuddur burada. Burada da belə bir balaca bir bölüm var əşya qoymaq üçün. Bir toxunuşla qapı bağlanır. Nəzərinizə çatdırım ki, qapı maneə gördükdə dayanır və arxaya qayıdır. Həmçinin də məsələn, açıldıqda maneəni görüb dayanır və belə bir formada açılır. Salonu möhtəşəmdir. 3 ədəd böyük bir ekran bizi qarşılayır. Nəzərinizə çatdırım ki, Lisan markasından fərqli olaraq bu avtomobilin özündə ingilis dili var. Yəni, kustar üsulla ingilis dili bu avtomobilə yazmağa ehtiyac yoxdur. Burada telefonu şarj etmək üçün yer. Stakan yerləri, burada avtomobilin modunu dəyişmək. Məsəl üçün, Eco Mod, Comfort, Sport və Custom. Burada belə bir dirsək altıdır. Avtomobil çox funksionaldır. Şəkil də çəkə bilir, video da çəkə bilir, gördüyünüz kimi. Avtomobilin bu ekranı da tam ingilis dilindədir, nəzərinizə çatdırın. Burada böyük bir HUD.
Değerli izleyiciler, bu avtomobilde safe de mövcuddu. Böyle bir safe yeri de var. Bu safe'i demek avtomobilin sahibinin üz, yani çekişine, üzünü tanımasıyla yalnız açılabilir. Çok güzel avtomobildi. Elimi koyuram. Kapı özü kaydır. Bu avtomobilə ən sərfəli qiymətlə Çindən sifariş etmək istəyirsinizsə, yalnız və yalnız Azmil Avto ofisimizə və yaxud da ki, Babək prospektində yerləşən elektromobil salonumuza müraciət edə bilərsiniz. Yenə də nəzərinə çatdıram, bazar qiymətindən qat-qat ucuz qiymətə Azərbaycanda yalnız Azmil Avto və elektromobil salonu bu avtomobili sizə təqdim edir. Sağ olun, salamat qalın.